Salam dostlar, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Necəsiniz, vəziyyətiniz necədir dostlar? Allah hər birinizi qorusun, Allah bütün Azərbaycan xalqını qorusun. Amin. Gördüyünüz kimi dostlar, bugünlərim bağımızı suluyuruq, ağaçları suluyuruq. İnşallah suluyuruq ki, ağaçlar hava istəyir dostlar, onu da tez-tez suluyuruq. Allah bütün əskərlərimizi qorusun. Amin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri beşik cənnət olsun. Amin. Allah yaxınlarına səbir versin. Amin. Allah yaralı əskərlərimizə də şəfa versin. Amin. Və dostlar, 2 dənə arxaşmışıq su. Onun üçün gec gəlir. 2 dənə arxaşmışıq ki, ol, yani su arxaya geçsin ki dostlar, ağaçı doyunca içsin suyu. Hava istidi bildiğiniz kimi. Ve dostlar, xarj edin kanalıma abone olun, like etmeyi unutmayın. Günden günə izleyici sayım artır. 2000'e doğru gelir. Ve dostlar, bu günlerim o günlerim xalam oğlu yaşayan gelip məhlən pişmişdi, yani kolları pişmişdi. Bu günlərimdə mən səhər-səhər durdum, kolları attım aynı tərəfə ki, kolunu üstə attım ki, arxın içində dostlar pişdiyi kollar götdüm, attım kolunu üstə. Və dostlar, bu biraz qalıbdır. Və dostlar, emməzən ətkincisi davam edir. Allah sağımızın canı sağ olsun. Allah qollarına qüvvət versin. Amin. Dostlar, gördüyünüz kimi natəmizləyin dostlar. Suyunla təmiz olsun ki dostlar, yaxşı işsin. Və dostlar, bir əlimdə telefonu çəkimdən, onun üçün bir əl əsmədər olur. Yəni, əsmə olsa bir əlimdən arıqdan bizdən, yəni birinci dostlar, onun üçün əsmə olur. Və dostlar, o arıq çəkmək üzrədir. Və dostlar, burada dostlar, kolun alt hissəsində böyük bir kanal var dostlar. O vaxtı deyilən görə burada suzaq gedirilmiş. Burada suzaq olubsa dostlar. O vaxtı. Və dostlar, bu çatma üzrədir. Atın video çəkir. Və dostlar, gördüyünüz kimi bulaq çıxdır deyənə önüm kəstim. Və dostlar, bura qıtar macəri, bu artıq qıtar macəri. Və dostlar, gördüyünüz kimi bugünlərin buranı təmizləmişik. İki təhənləri təmizləmişik. Çatmışıq ki, bura da çatıqlı olsun. Və dostlar, gördüyünüz kimi bayaqda
tüyü isim tutardı. Gördüğünüz kimi. Dostlar deyabiliriz bunu niye kesmemişsin dostlar. Şimdi göster. İlerini çekmişim dostlar. Ha dostlar. Bu iki arası gelen suyu o kibirden çekmeyin dostlar. Ben indiriyorsanız bana gelir su. Ha. Sakin göstereyim. Bunlar dostlar su beşi. Serindi. Ve gördüğünüz gibi burası güzel dostlar. Ve bu arada içip bitirdi dostlar. Ve bu da içip bitirdi dostlar. Ve indiyse dostlar bu avatisir. Dostlar gördüğünüz gibi su kurtardı dostlar ve dostlar buradan bu su kanalı tökür dostlar. Çoğunlukla dostlar kanal var. Töküyorlar dostlar. Ve dostlar kahve içelim abone olun, like atın. Ve dostlar gördüğünüz gibi bu bulaktı dostlar, bu ağaçta. Bu ağaçta geldi dostlar, arkadaşımı sattı. Ve indi ise o bizi arka açıram. İki arka kalıp dostlar. Gördüğünüz gibi dostlar arkadaşımı işte üç arkadaşı dostlar arkadaşımı çıktı. İkisi kaldı. Gidelim ikisi nasıl dostlar ikisi seçtim. Ve dostlar gördüğünüz gibi indi ise o birisi arkadaşım dostlar. Ve İngilizce dostlar bu arkadaşım. Ve kaldı dostlar bir de o taraf. Bu, o arka kaldı dostlar. Dostlar gördüğünüz gibi de şeftaldi. Ve dostlar gördüğünüz gibi bu ağaçları bu arkada kaldı kıtarmağına. Ve üç ağaç kaldı dostlar. Üç ağaçın sonra değiştireceğim bu ağaç dostlar. Ve dostlar akşam ben veya dostlar hava serinleyipti dostlar. Dostlar 4 ağaç dostlar 4'ü çıkıp tutardı. İndi ise en altımız ağaç sürüyorum dostlar. Ağaçlar sürüyorum. Ve dostlar gördüğünüz gibi su var. Ve lapakan yeter dostlar kendine. Önce tez geçsin. Ve dostlar gördüğünüz gibi burası mı çıktı dostlar. Bu da dostlar neler bir ağaçlardı bir sebepledi. Onlar da dostlar açtım beraber açtım. Onlar söyleyeceğim dostlar.
Və dostlar, ön təmizlik edən dostlar. Və dostlar, o axı dostlar, axara kimi çatdı. Çəkilişimi yekunlaşdıran Allah bütün Azərbaycan xalqını qorusun, amin. Allah bir daha şəhidlərimizə rəhmət eləsin, Allah yaxınlarına səbir versin, amin. Allah yaralı əsgərlərimizə də şəfa versin, Allah bütün ordumuzu qorusun, amin. Allah ümumi bütün dünya Azərbaycanlılar qorusun, amin. Çox sağ olun izlədiyiniz üçün və hər birinizə xahiş edirəm, abunə olun, like atmağı unutmayın, çox sağ olun.